Bu il Şuşa ilidir. Şuşanın 270 yaşını qeyd etdiyi ildə Şuşa ilə bağlı 270 bilmədiyiniz faktı bizdən eşidin. Şuşa sənətkarlığı ilə daim seçilən şəhər olub. Xüsusən də zərgərlik sahəsində. Bu sahə Şuşada çox sürətlə inkişaf edib. Tarixi mənbələr deyir ki, 1800-cü ildə Şuşada cəmi 7 zərgər var idi. 20-ci əsrin əvvəllərində isə bu say 78-ə çatmışdı. Onlardan bəzilərinin adı tarixdə qalıb. Ən məşhur zərgərlər kimi Usta Rüstəmin və Behbudun adı çəkilir. Qiymətli bəzəklər üzrə isə Hacı İsmailın tayı bərabəri yox idi. Amma sırğa düzəltmək istəyən mütləq zərgər Məhəmmədin yanına gedəcək. Məhəmməd Bərdədən gəlmişdi. Bərdəli olan, amma Şuşadakı işi ilə ad çıxaran digər zərgər isə Mütəllib Tahirov idi. Öz işlərinin ustaları olan Şuşa zərgərlərinin şöhrəti o qədər yayılmışdı ki, digər şəhərlərdən də sifarişlər olurdu.